Hezer Tevi'de yayımlanan Nuş olsun verilişinin apardısı Ağa Kerim Ebülfezoğlu'nun kızının fotosu yayılıb. Bir qaz haber verir ki, fotonu sosyal şəbəkədə aparıcı Leyla Mustafayeva paylaşıb. Xatırladaq ki, Ağa Kerimin xanımı Xəzər TV-nin əməkdaşıdır. O, xanımına evlənmə təklifini efirdə etməsi ilə gündəmə gəlmişdi. Onun xanımı Gülnarə Məmmədova da həmin telekanalın əməkdaşı olub. Fotonu təqdim edirik.